Avropa Şurasının 70-ci il dönümünə həsr olunmuş Hüquqlarımız, Azadlıqlarımız Avropamız adlı konfrans keçirildi. Tədbirdən öncə Avropa Şurasının Parlament Assambleyasının prezidenti Lilian Mauri-Pasquier və Avropa Şurası Ədalət Mühakiməsinin səmərəliliyi üzrə Avropa Komissiyasının prezidenti Ramin Qurbanov Avropa Şurasının tarixi və əsas prinsiplərindən danışdılar. Bu Azərbaycana ilk səfərimdir. Avropa Şurasının 70 illiyi ilə əlaqədar keçirilən bu tədbir mənə ölkənizi daha yaxından tanımağa imkan verir. Avropa Şurası o məqsədlə yaradılıb ki, 2-ci Dünya müharibəsindən sonra ölkələri və xalqları bir-birinə yaxınlaşdırsın. İnsanların bərabər hüquqlu olması Avropa Şurasının əsas prinsiplərindəndir və Avropa Şurasının üzv ölkələrinə səfərim zamanı bu prinsipləri vurğuluyuram. Hesab edirəm ki, üzv ölkələr arasında diyaloq çox vacibdir. Çünki yalnız bu yolla mövcud problemləri birlikdə həll etmək olar. Avropa Şurası 47 üzv dövlətdən ibarətdir və 830 milyon Avropalının yaşadığı qitəni əhatə edir. Və Avropa Şurasının tərtib elədiyi sənədlər sırasında bir neçəsi ümumiyyətlə unikallığı ilə fərqlənir. Məsələn, qadınların hüquqlarının pozulması və məişət zorakılığına qarşı bu İstanbul Konvensiyası, uşaqların hüquqlarının qorunması ilə bağlı Lanzarote Konvensiyası, fərdi məlumatların qorunması ilə bağlı Avropa konvensiyaları unikallığı ilə fərqlənir və bütün nəinki Avropa, eyni zamanda digər dövlətlər bu mənbəyə istinad edirlər. Və mən ümid edirəm ki, Azərbaycan da Avropa Şurasının fəal üzvüdür və üzvlüyü ilə bağlı bu götürülən öhdəlikləri layiqincə yerinə yetirir və bu işlərə davam etdirilir. Açılışda AŞPA-nın prezidenti Lilian Mauri-Pasquier və Azərbaycanın insan hüquqları üzrə müvəkkili Elmira Süleymanova çıxış etdilər. Lilian Pasquier Azərbaycanın və digər qonşu dövlətlərin Avropa Şurasına qoşulması Avropada böyük cəmiyyətin formalaşması prosesində vacib dönüş nöqtəsi oldu. Avropa İnsan Hakları Məhkəməsinin roluna toxunan AŞPA prezidenti onun Avropada qızıl standart olduğunu, Lisabondan Vladivostoka qədər bütün üzv ölkələrin vətəndaşlarının haqlarını qorumaq və müdafiə etmək istiqamətində ciddi işlər gördüyünü vurğuladı. Azərbaycanın İnsan Hüquqları üzrə müvəkkili Elmira Süleymanova qeyd etdi ki, Azərbaycan Avropa Şurasının Dağlıq Qarabağ münaqişəsinin həlli ilə bağlı qərarların icrası üzrə daha konkret planlar görmək istərdi. Sülh olmadan davamlı inkişaf olmaz. Daha konkret addımlar görmək istəyirik. Azərbaycan bu cür manelərin aradan qaldırılması üçün səy göstərməyə həmişə hazırdır, deyə ombudsman bildirdi. Daha sonra konfrans iştirakçıları Avropa Şurasının missiyası, əsas nailiyyətləri və Avropa Şurası üçün hazırki və gələcək çağırışlar əsasında müzakirələr apardılar.